Cənab Səfir, öncə təşəkkür edirəm bizi dəvət etdiyiniz üçün. Bu sıx bir zaman kəsimində bilirəm ki, tədbirləriniz çoxdur və s. Qəzetəzə vaxt ayırdınız, bizim izləyicilərə vaxt ayırdınız və bu söhbət həm də çox yoğun bir istək üzərindən gəlir. Çünki bizim seriya belə bir rubrikamız var, səfirlərlə söhbətlər və Yapon səfiri ilə, Yaponiyanın səfiri ilə söhbət çox favorilərin içərisindədir. Təşəkkür edirik ki, bizə vaxt ayırdınız. Cənab Səfir, sizə necə müraciət etmək daha uyğundur? Vada-san, Cənab Səfir, yəni necəsi başqa cür? Yaponiyada belə bir qayda varmı? İlk növbədə mən sizi salamlamaq istəyirəm. Xoş gəlmişsiniz. Çox sağ olun ki, siz də vaxtınızı ayırıb bizim səfirliyə gəlmişsiniz. Çox şadam sizinlə görüşməyə. Bugün daha çox dostluq tonunda müsahibəmizin aparılmağını istərdim. Ona görə də Vada-san şəklində mənə müraciət edə bilərsiniz. Təşəkkürlər, çox sağ olun. Vada-san, bu çox gözəl bir müraciət formasıdır. Vada-san, sizi öncə tanımaq istəyərdi, izləyicilərimiz daha yaxından tanımaq istəyərdi. Harada təhsil almışsınız və diplomatik kariyeranız necə inkişaf edib? Mən burada səfir işləməyimə baxmayaraq sözün düzü, mənim əsl peşəm ixtisasım başqadır. Mən 30 il ərzində Yaponiyanın İqtisadiyyat və Sənaye Nazirliyində işləmişəm və mənim peşəm iqtisadçıdır. Bəs diplomatik fəaliyyətiniz nə vaxtdan başlayıb və hansı ölkələrdə olmuşsunuz? Az öncə qeyd etdiyim kimi, 30 il İqtisadiyyat və Sənaye Nazirliyində işləmişəm və orada işlədiyim müddətdə 3 dəfə xarici ölkələrdə diplomatik korpusda işləmişəm. Birinci dəfə Vietnamda, ikinci dəfə Avstraliyada, üçüncü dəfə isə Nyu-Yorkda və orada əldə etdiyim təcrübəni hal-hazırda Azərbaycanda səfir olaraq yaşadıram. Və Azərbaycana gələrkən Azərbaycan haqqında nəsə bilirdinizmi, hazırlaşmışdınızmı buna? Mən bilirəm ki, siz Azərbaycanı çox sevirsiniz. Sözün düzü Azərbaycana gəlməmişdən öncə, Azərbaycana gələcəyim haqqında məlumat gələnə qədər Azərbaycan haqqında o qədər də məlumatlı deyildim. Lakin Azərbaycana gələndən sonra və öz gözlərimlə buranı görəndən sonra Azərbaycanın nə qədər gözəl ölkə olduğunu və buranın insanlarının nə qədər xoş və yaxşı insanlar olduğunu anladım və burada işləyə bilməyimə çox şadam. Çox gözəl. Bəs Azərbaycanda işləməyin özəllikləri nədir? Səfirliyinizin prioritet fəaliyyət sahələri hansılardır? Bu, bizə çox maraqlıdır. Siz daha çox hansı tip layihələri gerçəkləşdirirsiniz? Yəni, sualımı birisi nə ilə əsaslandırmaq istəyirəm? Mən regionlarda çox oluram və bəzən mən regionlarda, elə yerlərdə, çox gözlənilməz yerlərdə Yapon səfirliyinin dəstəyi ilə yaradılmış nələrisə görürəm. Və mənə maraqlıdır bu prioriteti siz necə seçirsiniz, bu istiqaməti necə seçirsiniz? İlk növbədə səfirliyimizin işi ölkə ilə ölkə arasında münasibətlərin qurulmasıdır. Lakin ölkə ilə ölkə arasında münasibətlərin qurulmasının əsas fundamenti insanlar arasında münasibətlərin qurulmasıdır. Və bu nöqtəyi nəzərdən təkcə Bakı ilə Tokyo arasında deyil, Azərbaycanın digər regionları, digər bölgələri ilə Yaponiya arasında əlaqələrin və bu insanlar, bu bölgələrdə yaşayan insanlar arasında əlaqələrin yaradılması çox vacibdir mənim fikrimcə. Və yəni sizin də dediyiniz kimi, biz çalışırıq ki, Azərbaycanın bütün bölgələrində layihələr həyata keçirək və bu layihələr Ot Kökləri adlanan Grant Yardımı layihəsi çərçivəsində həyata keçirilir. Yəni, insanlar üçün faydalı olan məktəb, tip, su kimi layihələrin icra olunmasıdır. Bu insanlara birbaşa fayda gətirsin və bizim xalqlar arasında bir növ mübadilədir. Elə bil ki, Yaponiya xalqının, Yaponiya dövlətinin Azərbaycan xalqına olan hədiyyəsi və bu hədiyyə vasitəsilə onun dostluq münasibətinin bir nişanəsidir. Nə gözəl ad, ot kökləri, mən düz başa düşdüm. Nəyə simvolizə eləyir, maraqlıdır.
Yaponiya dövləti bu adı belə bir prinsiplə qoyub, yəni ki, hər bir dövlət üçün ən vacib şey köçdür və bu köçlər bütün ölkə üzrə, onun regionları üzrə səpələnir və bir ölkə halında birləşir və Yaponiya dövləti də həmin o bölgələrdə, o regionlarda yaşayan insanlar üçün kiçik layihələr həyata keçirməklə faydalı olur. Ot köçlərinin daha çox yetişməsi üçün faydalı ola biləcək layihələri həyata keçirmək mənasında bu adı fikirləşib. Əla adı. Haradasa bizim səmənini xatırladır yəqin ki. Siz yəqin ki bizim adət-ənənələrimizi bilirsiniz. Bizdə yazda yeni həyat simvolu olaraq bu ot köklərini bir yerdə cücərdirlər və bu yazı simvolizə eləyir. Haradasa gözəl bir ad. Bu il bizim ölkələrimizin arasında əlaqələrin qurulmağının 30 illiyidir. Diplomatik əlaqələrin qurulmağının 30 illiyidir. Və mən informasiya almışam, mediada görmüşəm ki, kifayət qədər çoxlu tədbirlər keçirilir. Bununla bağlı daha nələri etməyi planlaşdırırsınız? Bu il Azərbaycanla Yaponiya arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümü qeyd olunacaq və bu elə bir astanadır ki, indiyə dək olan bu 30 il ərzində bizim münasibətlər, əməkdaşlığı bir daha xatırlayır və növbəti 30 il üçün yeni əməkdaşlıq sahələrini, yeni mübadilə sahələrini düşünmək üçün çox gözəl bir zamandır mənim fikrimcə. Və bu ili dostluq ilə adlandırmaqla sizin də söylədiyiniz kimi müxtəlif layihələr nəzərdə tutulur. Səfirliyimiz tərəfindən 20 layihənin həyata keçirilməsi düşünülür. 20 tədbir və bu tədbirlərin içərisində əsasən Yaponiya mədəniyyətini Azərbaycan xalqına daha çox tanıdacaq tədbirlər nəzərdə tutulub. Misal üçün Yaponiyanın çay mərasimi, eləcə də Yaponiya milli geyimi olan kimononun təqdimatı, eyni zamanda Yaponiyadan musiqiçilər gəlməklə Vadayko adlanan Yapon nağarasının ifası nəzərdə tutulub eyni zamanda. Misal üçün, Yaponiyanın qədim adət-ənənəsi olan çərpələng yarışının keçirilməsi nəzərdə tutulub. Eyni zamanda müxtəlif miqyasda, müxtəlif həcmli tədbirlər həyata keçirilməyi nəzərdə tutulub. Bu, bizim səfirliyin planlaşdırdığı tədbirlərdir. Eyni zamanda Azərbaycan tərəfindən də müxtəlif ideyalar verilir və tədbirlər artmaqdadır. Eyni zamanda Yaponiyanın yüksək texnologiyaları ilə bağlı tədbirlərimiz də var. Təkcə Bakıda deyil, Azərbaycanın bölgələrində, digər şəhərlərdə də keçirilməsi planlaşdırılır. Yaponiyanın yüksək texnologiyaları ilə bağlı tədbirlərin içində təbiət elmləri ilə bağlı dərslərin keçirilməsi, Bakı və bir neçə regionumuzun məktəbində orada internet vasitəsilə Yaponiyanın şirkətlərindən birinin istehsal etdiyi elektron mikroskop vasitəsilə uşaqlar müxtəlif təbiət elmlərini mənimsəyə bilərlər. Artıq bu dərslər keçirməyə başlayıb və bu il ərzində bir neçə dəfə keçiriləcək. Cənab Səfir, biraz özünüz haqqında danışmaq istəyirik. Sizin gündəlik iş rutininiz necə olur? Boş vaxtınızı necə keçirirsiniz? Şəxsi günümdən danışsam, hərəkəti çox sevirəm. Ona görə hər səhər mən gəzintiyə çıxıram mütləq şəkildə. Eyni zamanda çalışıram ki, həftədə 1-2 dəfə üzüm. Üzməyi, üzgüçülüyü sevirəm. Gedirəm hovuzda üzürəm və eyni zamanda musiqini çox sevirəm. Caz musiqisini xoşlayıram. Demək olar ki, hər gün caz musiqisini dinləyirəm. Hansı caz musiqisi? Mənim maraqlı gəldi. Mən özüm də keçmişdə saksafon çalırdım və ümumiyyətlə saksafonla bağlı musiqini çox sevirəm və bu səbkədə olan caz musiqisini dinləyirəm. Aləsiniz var, gətirmişsiniz bura? Bu çox keçmişdə olub, özümlə gətirməmişəm və mənə elə gəlir ki, indi əlimə alsam onu heç çala bilmərəm. Unutmusunuz, amma maraqlıdır saksafon. Super. Demək, üzgüçülüyünə məşğul, cənab Səfir musiqini çox sevir, qaçır sevir, yoga edirsiniz yoxsa? Mən sözün düzü yoga ilə məşğul olmuram, amma həyat yoldaşım yoganı çox sevir. Cənab Səfir, siz Azərbaycan sosumu ilə qarşılıqlı əlaqələri necə qurursunuz? Mənə maraqlıdır. Və adaptasiya, bu cəmiyyət, siz 2 ildir də burada işləyirsiniz fəaliyyətinizdə. Bu adaptasiya necə sürətli keçdi mi, yoxsa bir qədər vaxt apardı? Sizin kimi səmimi insanların sayəsində mən bura çox tez öyrəşdim. Azərbaycanda ilk növbədə təhlükəsizdir. Burada məişət, həyat çox təhlükəsizdir. İnsanlar çox istiqanlıdır, çox səmimidir. Və ona görə də heç bir problem olmadan mən bura öyrəşdim. Və ən əsas cəhətlərdən biridir ki, Azərbaycanın yeməkləri çox dadlıdır və mənim çox xoşuma gəlir. Ona görə də çox asanlıqla, rahatlıqla mən Azərbaycana öyrəşdim. Cənab Səfir,
Cənab Səfir, mənim özümə çox maraqlı olan bir sual. Azərbaycan mədəniyyəti haqqında sizin təəssüratınız uzaq şəkli, tamam fərqli bir ölkədir. Bu haqda, yəni ilk gəldi və mən bilirəm ki, Yaponiyalarda ümumiyyətlə xasdır. Hansısa bir xalqla təmasda olanda onun mədəniyyətini çox maraq edirlər, çox öyrənirlər, çalışırlar, öyrənsinlər. Ümumi təsiratınız necə oldu və ən sizə çox təsir eləyən moment hansı oldu? Hansı sahə oldu, ya nəsə oldu, ya hansı bir musiqi parçası maraqlıdır? Mənim müşahidələrimə əsasən Azərbaycan mədəniyyəti çox rəngarəngdir və çox böyük müxtəliflik var. Çünki Azərbaycan mədəniyyətində həm Avropanın ətri hiss olunur, həm İslam, Şərq mədəniyyətinin ətri hiss olunur, eyni zamanda Asiyanın da ətri hiss olunur. Ona görə də bu rəngarənglik verir Azərbaycan mədəniyyətinə. Mən də bir Asiyalı olaraq, məsələn, çox vaxt elə olur ki, Azərbaycan mədəniyyətində hansısa nəyisə cəhətləri görəndə düşünürəm ki, bu bizə çox oxşardır, bu bizə çox yaxındır. İroiro bünka to itdəm haru to omun deskeredomo, səkki ittə yöni, mədəşə onqaq əski deskərə, onqaq... Və daha çox, misal üçün, Azərbaycan musiqisində o ifanı dinlədikdə adama çox xoş təsir edən sanki başqa bir ton, başqa bir səs eşidilir. Və mən bir Asiyalı olaraq, misal üçün, məndə gözəl hisslər yaradır və eyni zamanda yenə yeməyə qayıdıram. Azərbaycan yeməkləri Azərbaycan mədəniyyətinin bir hissəsidir və çox xoşuma gəlir, çox ürəyincədir. Çox təşəkkürlər, bunu eşitmək xoşdur. Vadasan, izləyirsiniz bizim mədəni həyatı və kimləri tanıyırsınız, ya kimlərlə ünsiyyətdəsiniz? Az öncə qeyd etdiyim kimi musiqini çox xoşlayıram. Bir neçə dəfə olub ki, Azərbaycanda caz konsertlərinə getmişəm. Ən çox Azərbaycanda eşitdiyimiz Azərbaycan himni, musiqilər işində, yəni onun yaradıcılarından olan Üzeyir bəy Hacıbəyovu çox xoşlayıram. Onun yaradıcılığı çox gözəldir, möhtəşəmdir. Cazı sevdiyim üçün Vaqif Mustafazadənin də yaradıcılığını çox bəyənirəm, çox ürəyimcədir. Üzeyir Hacıbəyovsan deyəri toqa. で、 sizin Stones'te bu kitabı gördüm. Tokyo. Bu solun üstündəki son zamanlar ən sevdiyim kitablardandır. Bu, Azərbaycanın məşhur aktyoru, mədəniyyət xadimi Bəhram Bağırzadənin kitabıdır və son zamanlar ən çox xoşuma gələn kitablardan biridir. Çünki çox gözəl, səmimi, anlaşıqlı, rəngarəng şəkildə Yaponiyanı, Tokyonu təqdim edir və mən çox şadam ki, Azərbaycanda Yaponiya mədəniyyətini bu cür təqdim edən insanlar var. Çox istərdim ki, belə insanların sayı artsın. Və özüm də çox istəyərdim Bəhram müəllimlə şəxsən tanış olum və onunla ünsiyyət quraq və bir yerdə hansısa tədbirlər həyata keçirək. Sizin fikrinizcə, biz fərqliyik, bəli. Ümumiyyətlə, insanlar fərqlidir, millətlər fərqlidir. Amma bizi ən çox Azərbaycan və Yaponiya xalqını ən çox birləşdirən, arasında ümumi bir cəhət, xüsusiyyət hansıdır sizin fikrinizcə? Siz qeyd etdiyiniz kimi insanlar hamısı fərqlidir. Misal üçün, Azərbaycanlılar üzdən fərqli olsalar da, fiziki quruluşları fərqli olsa da, mənə elə gəlir ki, ürəkləri bir-birinə çox oxşuyur. Həm Azərbaycanlılar, həm Yaponlar çox istiqanlıdır, çox səmimidir. İnsanlar arasında münasibət, ünsiyyət çox yumşaq formada həyata keçirilir və ən əsas oxşar cəhətlərdən biri odur ki, həm Azərbaycanlılar, həm Yaponlar ilk növbədə özlərini deyil, ailələrini düşünürlər. そしてまたこの人に対して優しいというところはとても日本人の aileye bağlılıq çox güclüdür.
Ailə arasındakı bağlar çox güclüdür. Fərd olaraq cəmiyyətə faydalı olmağa can atmağa çalışmaq cəhətdən də çox oxşardır bizim xalqlarımız. Və bəzən mənə elə gəlir ki, həm azərbaycanlılar, həm yaponlar ünsiyyət quran zaman heç bir sözə ehtiyac qalmır. Çalışırıq hər zaman sanki qarşıdakı insana nəsə bir xoş edəsən, onun ürəyincə olan bir şey edəsən. Mənə elə gəlir, çox oxşar cəhətimizdir bu. Kotoba ni shinai demo nanika kono otagai wakariaeru yona sonna ki ga itsumo shite imasu. Daiji ni suru maneki neko tte sono maneki neko adlanır bu figur. Buna Yaponiyada biznes və ticarətlə məşğul olan adamlar çox önəm verir. Yəni, pul çağıran pişikdir. Onun qarnında Yaponiyanın qədim pulunun adı yazılıb və o əli ilə belə tərpədərək müştəri və pul çağırır. Maneku. Maneki neko. Neko va maneku neko, maneki neko. Maneki neko. Sizdə evdə də var bundan? Mənim evimdə təəssüf ki, yoxdur, ona görə də mən elə də varlı deyiləm. Buna da ekmek almak lazımdı. Kalan ayı gelmeymiş. Çok sağ olun. Çok sağ olun. Lezzet aldım söhbetten, gerçekten. Çok sağ olun. Çok yaşa enerji geldi sizden. Çaya göre de çok sağ olun. Bunu ben düzgün içirem mi? Bunu böyle ne yazı bunun kaydası var mı tutmalı? Bu ne? Yani sağ elinizle tutun. Kasana sağ elinizle tutun. Sonra elinizle tutun. Çox gözəldir. Sizdə çox gözəl alınır. Çox gözəldir. Çox gözəldir. Çox gözəldir. Misal var ki, bir çayın, bir qəhvənin xətri 100 illərdir. Biz sizlə birlikdə çay içdik və 100 illər yəqin ki, bir-birimizi xatırlayacağıq. Təşəkkür edirəm bu gözəl və qonaqpərvər qarşılamağımıza görə. Azərbaycanlılar gerçəkdən, elə yəqin yaponlarda da belədir. Yaponiya ilə bağlı çox xüsusi xatirələri var, çox xüsusi münasibətləri var və bunu hər dəfə biz bir daha inanırıq ki, bu gerçəkdən belədir. Sağ olun. Mənim üçün də bu zamanı keçirmək çox xoş idi. Çox sağ olun ki, siz də vaxtınızı ayırdınız. Mən səfir olaraq bundan sonra da çox çalışacağım ki, xalqlarımız arasında, insanlarımız arasındakı münasibətlər, mübadilələr daha da artsın, inkişaf etsin və dərinləşsin. Təşəkkür edirəm. Sağ olun. Çay da doğrudan çox tatlı. O çay, bu dünya.